kanalları tanışır ve gösterir. Space TV! Salam her birinizi hoş gördük aziz Space Televiziyasının daimi tamaşaçıları ve burada eyleşen aziz, değerli, hörmətli dostlar ve qonaqlar. Her birinizi bu güzel günde, 31 dekabr, Dünya Azerbaycanlılarının həmrəylik günü ve yeni il gecesinde görmeye çok şadır. Çok değerlisiniz. Yenilenen ve ulduzların kanalı olan Space TV adından bir daha her birinizi ürekten tebrik edirik. Gecemizin ulduz qonaqları ise artık her birinize məlumdur. Yani anonslardan görmüşük, izlemişik. Bak ona göre de bayram süremizde yerinizi rahatlayın. Televizörü Space kanalda saxlayın. Sesini ise artırın. Çünkü burada vur çatlasın olacak. Bayram buraxılışını açıq elan edirik. Bugün möhtəşəm Safir Sarayda Space Awards mükafatlarının təqdimatı həyata keçiriləcək. Space Awards mükafatı televiziya və radio sahəsində əvəz olunmaz xidmətləri olan şəxslərə təqdim olunacaq. Bəli, tamaşaçılarımız, ulduzlarla dolu olan bu möhtəşəm konsert proqramımızda yenilikçi, show biznesin əsas figuru, səhnəmizin ən parlaq ulduzu, Cənab Qızıl Şləger, Respublikanın xalq artisti Faiq Ağayev çıxış edir. Yanımda olmağına öyrəşdim. Yanımda olmağına öyrəşdim. Yanımda olmağına öyrəşdim. Öyrəşdim, öyrəşdim. Səni görüb olurum lal kimi. Dudağı, yanağı bal kimi. Eşqimin odu tək sakini. Odu qəlbimin hakimi. O denizdi küləydi, o bir ayrı güneşdi. Onunla ayrıdı her şey, o gülür fəsillər değişir. Yanımda olmağına öyrəşdim. Yanımda olmağına öyrəşdim. Yanımda olmağına öyrəşdim. Sessizliği belə həsindir. Sevgisi gözlerimi tutup əsir. Görə bilmirəm heç ayrı bir kəssiz. O denizdi küləydi. O bir ayrı güneşdi. Onunla ayrıdı her şey. O gülür fəsillər değişir. Yanımda olmağına öyrəşdim. Yanımda olmağına öyrəşdim. Yanımda olmağına öyrəşdim.
başlayanda kanallar yalnız öz daxili imkanları ilə kifayətlənməyib. Bir neçə şirkətlərdən əməkdaşlıqlara imza atdılar. Dövr eksperimentlər dövrü idi. Bu əməkdaşlıqların bəziləri uğurlu, bəziləri isə uğursuz oldu. Amma elə şirkətlər var ki, onların televiziya kanalları ilə əməkdaşlığı çox uğurlu alındı. Bu, hətta televiziyanın gələcəyinə də təsir etdi. Belə şirkətlərdən bir çoxunu saya bilərik. M Group, Soy, Arı, Oscar və digərləri. Space Awards mükafatını məhz televiziya ilə ən uğurlu əməkdaşlığa görə təqdim etmək istəyirik. Beləliklə, səhnəyə Space Awards mükafatını təqdim etmək üçün Space Telekanalının prezidenti Vado Karovini səhnəyə dəvət edirik. Soy Production. Respublikamızın əməkdar artisti, Soy Production'un rəhbəri Dilarə xanım Əliyeva. Sağ olun. Təşəkkürümü bildirirəm. Yəqin ki, keçirdiyim hisslər sizə bəllidir. Hörmətli Vado Karovin, bu incə, zərif düşüncənizə görə sizə dünyalar qədər təşəkkürümü bildirirəm. Və bəzilər, çoxları yəqin ki, bilir ki, Soy Production ilk kövrək addımlarını məhz Space televiziyasında atıb və çox uğurla müasir televiziyanın yaranmasına hər zaman öz töhfələrini verib. Hesab eləyirəm ki, bu gün həyatımızda unudulmayacaq bir gündür. Mən də Soy Production'ın davamlı olaraq adının yaşaması üçün, tamaşaçıların zövqünü, ruhunu oxşaması üçün bir-birindən maraqlı layihələr eləməyə əlimdən gələni də, gəlməyəni də etməyə hazıram. Təşəkkürümü bildirirəm və hesab eləyirəm ki, bugün Soy Production'ın yaradıcısı olan xatirəsi hər zaman ürəyimizdə yaşayacaq. Oktay Əliyevin ruhu şad. İfaları gözəl, hər zaman zövqlü ifaları ilə tamaşaçıları sevindirən parlaq ulduz Natavan Həbibi qarşınızda olacaq.
mavi aleme. Gördüm nurdan taneler. Düştüm kaşlar daireme. Süzdüm ulduz bademe. Her gece göz eden kalbime nüfuz eder. Bakışı buz eder. Gölleri sonsuz eder. Ulduzları saya saya. Karıştım semaya. Yaşadım gördüm doya doya. Buralar utopya. Ulduzları saya saya. Karıştım semaya. Yaşadım gördüm doya doya.
Azərbaycan müstəqilliyini qazanan gündən hər sahədə yeniliklər və yeni yanaşmalar ortaya çıxmağa başladı. Telejurnalistika sahəsi yeni sahə olmasa da, yeni yanaşma gətirən bir neçə jurnalist bu sahədə önə çıxmağa bacardı. Onlar rahatlıqla hamının çəkindiyi məmurlara sual verə bilir, açıqlamalar istəyir və hadisəyə olduğu kimi qiymət verməsi üçün tamaşaçıya yerindən reportaj hazırlayırdılar. Bu gənclərin öndə gedəni mərhum milli qəhrəman Çingiz Mustafayev oldu. Günümüzdə də telejurnalistika sahəsi çox inkişaf edir. İkinci Qarabağ müharibəsi və dünyanın bir çox yerlərində baş verən hadisələri operativ olaraq işıqlandıran bir çox jurnalistlərimiz var və yetişməkdə davam edir. Növbəti Space Award mükafatı jurnalistika sahəsində əvəzsiz xidmətlərinə görə təqdim ediləcək. Mükafatı təqdim etmək üçün Azərbaycan Respublikasının əməkdar jurnalisti, Xalq qazetinin baş redaktoru Əflatun Amaşovu səhnəyə dəvət edirik. Dinleyin. Real TV, Mirşahin Ağayev. Buyurun. Təşəkkür edirəm həm mükafata görə, həm bugün Azərbaycanda mövcud olan ən uzun ömürlü müstəqil telekanala və bu kanalın təbii ki, ən uzun ömürlü tamaşaçılarına görə, dinləyicilərinə görə. Vado bizim dostumuzdur və Vado Karovini mən çoxdan tanıyıram. Hesab edirəm ki, Azərbaycanda normal zövq göstəricilərinə malik çox az insandan biridir və mən çox sevinirəm ki, Azərbaycan dövlətinin məni layiq bildiyi mükafatlardan sonra belə bir mükafatı qəbul edirəm. İşimiz işıqla bağlıdır. Bir qayda olaraq yazısını dərc elətdirən müəllifə deyirlər ki, filankəsin əsəri, kitabı işıq üzü gördü. Əslində, bizim işimiz daha çox layiq durmaq, işıq üzü görmək. Çünki kinoçuların işi, kino əməkdaşlarının, kino zəhmətkeçlərinin işi qaranlıq üzü görür. İşıqlar sönür və film başlayır. Bu baxımdan işığın bütün növlərini özündə cəmləşdirən bir camiyənin nümayəndəsi tək, işığa az çox aidiyyəti olan hər bir həmkarıma təşəkkür edirəm və bu mükafatı Azərbaycan mediasında çalışan bütün həmkarlarıma həsr edirəm. Sağ olun. Təbrik edirik. Mahnısında Dəb elə mənəm, dəb elə mənəm deyən. Həqiqətən də dəb belədirsə, hamımıza soyuq olacaq. Əynimizi qalın eləyək. Qarşılayın, Dilarə Kazımova gəlir.
deli deli. Bugün bir başka hal, sakit buralar. İçimde bir his var ama olacak almagal. O gün beri yıkır deli. Sebebi belli, sevmeli menli. O gün beri yıkır deli. Sebebi belli, sevmeli menli. O bana göre yine deli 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 deli. O bana göre yine deli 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 deli. O bana göre yine deli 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 deli. O bana göre yine deli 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 deli. Üzümü aparım nece, bakarım vakitçi hece. İlk bakıştan seni bilmirem ki ahı gerek seçem. Görürem ölür derdimden yine. Ona karşı bir şey hissetmirem ama her şeyi bilirem, her şeyi görürem. O günün beri qonaqlar. Növbəti Space Awards mükafatını serial sahəsinə təqdim edəcəyik. Son illərdə televiziya sahəsində ilin ən reytingli serial nominasiyası. Mükafatı təqdim etmək üçün səhnəyə Azərbaycan televiziya məkanında ilk serial İtkin Gəlində əfsanə obrazını canlandıran, sevilən və təkrar olunmaz səhnəmizin Kleopatrası Məleykə Əsədovanı dəvət edirik. Çox sağ olun, çox gözəl bir gündür. Sənət adamlarını bax, alqışlar ruhlandırır, belə mükafatlar da ruhlandırır. Bizləri sevindirən də bu alqışlar sevgidir. Serial Yuxu Kimi. Rövşən İsaq. Azərbaycanın tanınmış rejissoru və ssenaristi, bir çox uğurlu serial və filmlərin yaradıcısı Rövşən İsaq. Rövşən, sən layiqsən bu alqışlara, bu sevgiyə. Sən nələ o vaxtda artist filminə baxanda dedim, bu hansı xarici Hollywood ulduzların filminə oxşar bir film idi. Yəni, seriallar hər zaman sevilir, istənilir, baxılır, reytingdə birinci olur. Uğurlar səninlə olsun, bu alqışlar səninlə olsun, bu sevgi səninlə olsun. Həmişə yaradıcılıq işlərində olduna, başda olduna, yeni-yeni seriallarım olsun. Mən əvvəla hamıya təşəkkür edirəm. Zalda əyləşənlərə, məni təqdim edənlərə, Məleykə xanıma, Vado müəllimə, efirdən bizə baxan insanlara. Mənim televiziya yaradıcılığımda Space xüsusi bir yer tutur. Mən onun yarandığı ilk gündən o komandanın içində olmuşam. Space'i 98-ci ildə yeni şənliyini birlikdə hazırlamışam, əməyim keçib. Belə bir mükafatı Space kanalının adından almaq mənim üçün xüsusi bir önəm daşıyır. Təşəkkür edirəm. Bir daha təşəkkür, sağ olun. Təşəkkür.
Yeməklərin şahı aşdı, süfrəmizin ləzzəti. Hər zaman səhnələrdə səhnəmizin izzəti. İzzət Bağırov gəlir. Gözəl, hər zaman ifa tərzi ilə seçilən Elnur Məmmədovu qarşılayın. Sən unutmaq üçün hər gün, hər gecə yalvarıb Tanrıdan mən güc istədim. Günahsız qəlbimə zülm edə-edə səni həyatımdan silmək istədim. Düşündüm, masandı,
ayrılık demek. Arkama bakmadan çekim gedim. Yüz yüze gelende çırpındı yürek. Yaşardı gözlerim, tutuldu dilim. Her yer ak, her yan kar. Şamın altında hediye.
saat gəlirsin. Hamı şəl, hamı şad, hər yer ağ, hər yan qar. Şamın altında hədiyə var. Saat 12, şəhər qaynıyır. Ateş və şanlıq göylə partlayır. Sağda bom, solda bom, səmah al əlvan olsun. Qamaşsın gözlər, yayılsın sevinç səsi. Həm bugün, həm sabah, xoşbəxtlik hər an olsun. Yeni ildir dostlar, təbrik edirəm hər kəsi. Va-va-va-va. Səmah al əlvan olsun, qamaşsın gözlər, yayılsın sevinç səsi. Həm bugün, həm sabah, xoşbəxtlik hər an olsun. Yeni ildir dostlar, təbrik edirəm hər kəsi. Təbrik edirəm hər kəsi. Hər kəsi. Xanımlar üçün seriala baxmaq bir hobbidir. Hətta arada vacib məqam da olur. Həqiqətən maraqlı, sevilən serial çəkmək çox qəliz bir işdir. Burada tək maliyyə rol oynamır. Serialın bütün yaradıcı kollektivi son nəticədə onun sevilməsinə birbaşa təsir edir. Space Awards mükafatları arasında mini seriallara ayrıca bir nominasiya verilir. Əslində seriallara baxmaq biz kişilər üçün də çox vacibdir. Mini seriallar isə çox qəlizdir. Həm qəlizdir, həm də ki vacib. Beləliklə, mini serial nominasiyası üzrə Space Awards mükafatını təqdim etmək üçün gənc olmağına baxmayaraq, bir çox telelayihələrdə, teleseriallarda uğurlu addımlar atan gənc aktyor aparıcı Ülvi Həsənli səhnəyə dəvət edirik. Çox sağ olun, gözəl alqışlarınıza görə. Mən də öz simamda bütün xalqımızı, Space ailəsini bu yeni il münasibətlə təbrik edirəm və bu təqdimata görə təşəkkür edirəm. Görək kimdir. Oo, gözəl. Nəzərinizə çatdırım ki, bu serialın növbəti mövsümündə mənə də rol var və orada rol almağıma görə mənim üçün böyük şərəfdir bu. Və istəyirəm həmin serialın adını səsləndirim. İctimai TV serial Əqrəb mövsümü və Əqrəb mövsümünün ssenaristi və baş qəhrəmanı Azər Aydəmiri bura dəvət edirik. Gürültülü alqışlarınızla. Təşəkkürlər. Çox sağ olun, əziz dostlar. Raket fəzanı fəth etdiyi tək son dövrlər tamaşaçıların qəlblərini fəth edən Space televiziyasından bunu almaq xüsusi qürurdur. Təşəkkür edirəm sizə. Həddən ziyadə sevindirici haldır ki, Əqrəb mövsümü məni buralara kimi gətirib çıxardı. Məni və mənim timsalımda rejissor Emil Quliyevi, bütün yaradıcı heyətimizi və əlbəttə ki, bu mükafat mənə inanmayan, mənə vaxtında dəstək olmayan İctimai televiziyasız mümkün olmazdı. Təşəkkür edirəm vaxtında inama görə və dəstəyə görə. Bütün Space kollektivini, sevimli Space kollektivini yeni il münasibəti ilə təbrik edirəm. Bütün Azərbaycan xalqını yeni il münasibəti ilə təbrik edirəm. Və xüsusilə bu mükafatı həmkarımın əlindən almaq, o da bir simvolikadır, mənə xoşdur. Və Ülvi demiş ki, məlumatı paylaşaq ki, Əqrəb mövsümü 2. Dünya bir olsa da layihəsində Ülvi ilə bir yerdəyik, odur ki gözləyin. Təşəkkür edirəm. Təbriklər.
vaxt var idi bu oğlan, söyləyirdi rəvayət. Hər çıxışı uğurlu, Nami Qaraçğurlu! Əbədi canıma bağlamışam Hamını atıb tək onu tutub saxlamışam Peşman edib, məyus edib Məni bu eşqə məhbus edib Güvənib özünə, sözünə sonda ağlamışam Peşman edib, məyus edib Məni bu eşqə məhbus edib Güvənib özünə, sözünə sonda ağlamışam Hələ mən onu qorumaq üçün Kənardan çox izləmişəm Təkcə onun yaxşılığını istəmişəm Hələ mən onu qorumaq üçün kənardan çox izləmişəm Unudub özümü təkcə onun yaxşılığını istəmişəm Allahım ondan özünü alar gecə tezi var Əf diliyə peşman olar gecə tezi var Yadda qalan layihələr olub. Bu qəbildən olan Azərstar musiqi yarışmasını, Tək Səbir və Bu Şəhərdə Yumoristik layihələrini, Maşın reality şousunu, Qaynar Qazan Mətbəx layihəsini və bir çoxlarını sadalamaq olar. Bu layihələrin bəziləri format dəyişdirib, bəziləri artıq bitib, bəziləri isə hələ də fəaliyyətinə davam etdirir. Söhbət Space televiziyasında 18 il yayımlanan bir verilişdən gedir. Belə isə Space Award mükafatını ölkənin ən uzun ömürlü layihəsinə təqdim etmək üçün Space televiziyasının əməkdaşlarından olan Əhməd Əsgəri səhnəyə dəvət edirik. Əhməd müəllim bir daha salam. Buyurun. Ve bu zərfin içində hansı əməkdaşımızın adı yazılır? Bəli, Space televiziyasında gözəl və uzun ömürlü verilişlər çox olur. Amma onlardan biri var ki, bugün də yaşayır və davam edir.
Banu verilişi, Nazilə Səfərli. Qarşılayın aparıcı şairə Nazilə Səfərli. Akşamınız xeyir olsun. Nə yalan deyim. Mənə elə gəlir ki, mən çox qismətli qızam. Və mənə elə gəlir ki, mən Allahdan nə istəmişəmsə verib. Məni Space televiziyasına dəvət etməzdən hardasa 4 ay öncə özüm qonşu kanallardan birinə zəng etdim və dedim ki, mənim enerji patlamam var. Mənə elə bir veriliş verin ki, mən əyalətləri gəzim, dağları gəzim və mənə geri dönəcəklərinə söz verib 4 ay gözləmişəm. 4 aydan sonra məni Space televiziyası çağırır, özü dəvət eləyir və deyir ki, Banu verilişinin aparıcısı ailə həyatı qurduğu üçün verilişi sənə vermək istəyirik. Nə yalan deyim, mən heç naz eləmədim, heç demədim də ki, ya vaxtım yox, ya nə? Çünki mən istədiyimi Allah mənə çox gözəl şəkildə təqdim etdi. Və bu mükafatı 17 il həyası ilə, əzmi ilə, gözəlliyi ilə, saflığı ilə, Banu verilişini apararaq mənə təhvil verən Günel Həsənzadənin adını alıram. Bravo! Təbrik edirik. Bravo! Nazilə xanım kövrəldi, hər zaman olduğu kimi kövrə qəlbi ilə bu sözləri dedi. Nazilə xanım, ən gözəllərinə layiqsiz, təbrik edirik sizi. Əziz tamaşaçılar, dəyərli qonaqlar, gecəmizi daha da gözəl etməyə gəlir el qızı, illərin sənətkarı, Respublikanın əməkdar artisti Mətanət İskəndərli.
verdin. Gülüşünden pay ver mənə, ən qiymətli payım olsun. Ürəyim eşqlə döyürsün, qoy həyatım səninlə gülsün. Sən güləndə dünya gülür, gözlərimlə nur ələnir. Unudaram dərdi qəmi, sən güləndə, sən güləndə. Sən güləndə aləm gülür, gözlərimlə nur ələnir. Unudaram dərdi qəmi, sən güləndə, sən güləndə. Sən güləndə üzüm gülür, gözlərimlə. Sen gülende, sen gülende. Sen gülende, alem gülür, gözlerime nur elenir. Umudaram derdi gemi, sen gülende, sen gülende. Senden hoşum gelir ey serin, suyu şirin apelsinim gel beri derim. Seni yeyim ay güneş mi doğur, seni dünyaya gözeller gözelim. Beni incitme dayan kaynaya, seni görende kanım isimler canım hanım hatın hanım arıklama. Sana bela yaraşır arıklama, gözün bela alışır arıklama. Rafiganla yarışır arıklama, ne olar ne olar arıklama. Sana bela yaraşır arıklama, gözün bela alışır arıklama. Sevgi dolu kilolar arıklama. Senden hoşum gelir ey serin, suyu şirin apelsinim gel beri derim. Seni yeyim zevkime yaraşmış arıkım arık. Sevgilin olsa darıkım arık. Ne yakşı deyip köhne kişiler zergerini zerger biler arıklama. Sana bela yaraşır arıklama, gözün bela alışır arıklama. Rafiganla yarışır arıklama, ne olar ne olar arıklama. Sana bela yaraşır arıklama, gözün bela alışır arıklama. Sevgi dolu kilolar arıklama.
yağır. Qar yağır, yağır, yağır. Şaxta baba gedir, gəlir. Qar qızanma gedir, gedir. Gedir, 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 gəlmir. Qar qızanma qayıtsaydı, görərdi ki Şaxta baba gedir, gəlir. Yox, şeir yazmaq mənliyi deyil. Gərək hər işin öz peşəkarına həvalə eləyəsən. Qarşılayın, Respublikamızın əməkdar artisti Elza Seyidcahan!
müasir televiziyada sosial şəbəkələr kanallarla rəqabət aparır. Bu rəqabətdə reallıqla ayaqlaşmaq və reallığa uyğunlaşmaq hər kanalda alınmır. Amma bir kanal var ki, bu kanal bu işin öhdəsindən layiqincə gəlir. Beləliklə, televiziyada informasiya sahəsinə verdiyi töhfələrə görə Space Awards mükafatını təqdim etmək üçün Jurnalistikanın İnkişafına Yardım Fondunun sədri, Azərbaycan Respublikasının əməkdar jurnalisti Qulu Məhərrəmlini səhnəyə dəvət edirik. Salam Beləkin. Salam, xoş gəlmişsiniz. Buyurun, Qulum Əli. Hə, əziz dostlar, görək bu ilin mükafatını hansı telekanal qazanacaq, hansı telekanal alacaq? Zəhmət olmasa Bəli, mikrofona. Mikrofona yaxınlaşın, zəhmət olmasa. Deyilən nominasiya üzrə qalib Xəzər televiziyası Murad Dadaşov. Dəyərli dostlar, hörmətli həmkarlar, əziz Space telekanalının tamaşaçıları, mən dərin təşəkkürümü bildirirəm birinci Space heyətinə, Space komandasına, Space-in rəhbərliyinə. Bax, bu vacib, önəmli və çox əhəmiyyətli bir rəmz mənada daşıyan, amma eyni zamanda sizin ürəyinizin enerjisi ilə dolu olan bir mükafat almaq. İki qat sevinclidir bu, ona görə ki, bu mükafatı elan edən şəxs bizim canlı əfsanəmizdir. Bizim o həmişə deyirəm, Qulu müəllimin səmiyyətinə sığınaraq ona dostumuz deyirik. Halbuki o bizə dost deyə bilər ya, deyə bilməz, o başqa bir mələ. Amma o belə bir səmiyyət yaradıb ki, biz artıq ona əziz dostumuz, böyük dostumuz deyirik. Qulu müəllim, minnətdaram, çox sağ olun sizə də. Bax, bu elan artıq özü bir rəmzdir. Dostlar, mən hesab edirəm ki, mükafatlar indiki dövrdə, indi başlayalım, mükafatlar çoxdur. Bunlar hamısı bir, mənə gək bir vasitədir. Bir-birimizə ürək istəyimizi çatdırmaq üçün, bir-birimizə hörmət etirəmizi çatdırmaq üçün, ölkəmizin əhəmiyyətli, vacib, fərqli bir yeni ili gəlir. Vətən tam, il tamam olan bir yeni il gəlir. Tam vətənimizlə, bütün sərhədlərimizlə, bütün gülşələrimizlə bərabər ilk dəfədir ki, yeni ili qarşılayırıq. Həqiqətən, dünya Azərbaycanlıların həmrəyli günüdür. Mən bax bu fürsətdən istifadə edib, həm Vado müəllimə, həm Space-in bütün heyətinə, həm Space-in tamaşaçılarına, həm bütün dünyada yaşayan Azərbaycanlarda bax buradan olan ürək istəyimizi çatdırmaq istəyirəm. Çox sağ olun, var olasınız. Xəzər adından təşəkkürlər dostlar, çox sağ olun. Təbrik edirik, çox sağ olun, təşəkkürlər. Əziz dostlar, əziz Space televiziyasının tamaşaçıları. İndi isə səhnəyə. Mahnılarında dediyi kimi, hamı gəzir yarısını, qoca gəzir qarısını. Arzum budur ki, bu yeni ildə hər kəs öz yarına qovuşsun. Qarşılayın, Respublikamızın əməkdar artisti Manana Caparidze.
kaçmış gözümden. Seni deyip durmuşam, kıperim yok özümden. Haradasın sevgilim, gel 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 gel. Gözlerim yolunu. Haradasın sevgilim, gel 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 gel. Gözlerim yolunu. Sevadan dolu
tamaşaçılar, indi isə Azərbaycan Respublikasının Prezidenti, Ali Başkomandan, Cənab İlham Əliyevin Azərbaycan xalqına olan Həmrəylik günü və Yeni İl təbrikini bir yerdə izləyək. Dəvət edəcəyimiz qonaq varlığı ilə, sənəti ilə şou biznesə və səhnəmizə rəng qatan Elnarə Xəlilova və son zamanların ən dəbli, ən zövqlü qrupu olan Döngə qrupu gəlir.
həsrətini çox çəkmişəm sənsiz darıxan mən olmuşam bilmem nə oldu yenə nə sözümdəydi sənə bilmirəm yerə ay darıxıram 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 sənsiz yenə Görünməyən tərəfləri var. Hər gün yüzlərlə peşəkar, özəl və dövlət kanallarında siz tamaşaçıların qarşısında keyfiyyətli işlərin çıxması üçün əzimkar əmək sərf edirlər. Bütün bunlar yalnız sizin zövqünüzü oxşamaq üçün sevə-sevə həyata keçirilir. Onların kanala bağlılığı evlilik sözləşməsinə bənziyirdisə yanılmarıq. Yaxşı və çətin günlərdə, xəstəlikdə və sağlıqda, ölüm bizi ayırana qədər həqiqətən istənilən halda, pərdə arxasında xəstəlik və ya problemlərə məhəl qoymadan böyük qəhrəmanlar var. Bu qəhrəmanları belə bir gündə unutmaq olmazdı. Bəli. Və beləliklə, Space Award mükafatını öz sahibinə təqdim etmək üçün səhnəyə 9 mövsümdür. Space televiziyasında sosial kriminal layihəsini səbirlə həyata keçirən, hər kəsin tanıdığı, sevimli, yüzlərlə, minlərlə, milyonlarla tamaşaçı toplayan teleaparıcı Amil Xəlili dəvət edirik. Mübarək olsun. Neçə belə illərdə görüşək inşallah. Şərli olsun əsas olsun. İnşallah. Deyək, oturmaq. Aha.
bu insan Space'in ən qocaman işçilərindən biridir. Səhv eləmirəmsə 20 ilə yaxındır fəaliyyət göstərir Space televiziyasında çalışır daha çox. Baş işıqçımız Dadaş Abbasov. Təşəkkürünü bildirirəm, verilən dəyərə görə minnətdarım. Mən də öz növbəndə hamınızı təbrik edirəm. Doğma kanalımızı, bütün Azərbaycanı yeni münasibətlə uğurlarımız bol olsun. 25 ildir. 25 ildir. Alqışlayırıq sizi, təbriklər. Təşəkkürlər, təbrik edirik. Səhnəyə buyurun, əhvalı saz olan, silahı söz olan, başdan ayağa özü olan Aşıq Əli. Thank you.
İndi isə çıxış edir. Hər zaman yeni ifaları ilə sevilən, yeni ulduzdan tanıdığımız Elvin Abdullayev. Qarşılayın. Antiga glikoza, oxuyanda qalxır yuxarı doza, qarşılayın Roza Zərgərli gəlir. Thank you.
Dostlar, elə bilməyin konsertimiz bitdi, bu da sondur. Hey, sevdiyi musiqi aləti kanondur. Səhnə isə onundur. Respublikamızın əməkdar artisti Rəşad İlyasov gəlir. Ay Allah göz dağlar kızı, ben senin için ölürüm. Ay ömrümün bahar yazı, ben senin için ölürüm. Ay Allah göz dağlar kızı, ben senin için ölürüm. Gel bu kadar etme nazı. Seçti. Bir gece vede verip yarla görüştüm. Söz alıp yarıma öz andımı içtim. Ve ahır ki sevgi kemendine düştüm. Gülüm gül bahçesinde neyi var bohçasında? Gülüm gül bahçesinde neyi var bohçasında? Getirip ehsan etsin cehizli konçasında. Ay Allah göz dağlar kızı, ben senin için ölürüm. Gel ömrümün bahar yazı, ben senin için ölürüm. Ay Allah göz dağlar kızı, ben senin için ölürüm. Gel bu kadar etme nazı, ben senin için ölürüm. Güzelliktir ahı bu, alnımın yazısıdır güzel kızdır o. Çok kıskanır değil ne sevgidir bu. Beni bu derde salan gözlerin oldun. Gülüm gül bahçesinde neyi var bohçasında? Uzun ömürlü layihə haqqda danışıb, mükafat təqdim elədik. Lakin bu layihələrin illər öncə ərsəyə gəlməsində xidməti olmuş əməkdaşları da unutmaq olmaz. Space telekanalının ən qocaman əməkdaşı nominasiyasını təqdim etmək üçün 2001-ci ildən ilk adımlarını Space TV-də atan aktyor, senarist Anar Xəlilovu səhnəyə dəvət edirik. Növbəti nominasiyanın Space telekanalı yaranandan, yəni 26 il öncə bu günə qədər çalışan ən qocaman əməkdaşa təqdim olunacaq mükafatı. Nominasiyanı təqdim etməmişdən qabaq istəyərdim mən də hamımızı bayram münasibətini təbrik edeyim. Dünya Azərbaycanlıların həmrəli günü və yeni iliniz mübarək olsun. Space telekanalının aqsaqqalı, belə deyərdik, Əhməd Əsgər.
hamınızın bugünkü gözəl bayramını, dünya Azərbaycanlılarının həmrəyliyi günü təbrik edirəm. Gözəllər gözəli Rəqsanə xanım, İslam müəllim və Anar müəllim. Bir idarədə, bir yerdə işləyəsən, 26 il işləyəsən və sənə belə dəyər versinlər. Çox gözəldir. Space televiziyasında çox gözəl jurnalistlər, nəinki Azərbaycanda, dünya miqyasında tanımış jurnalistlər işləyiblər. Mən onların hamısını təbrik edirəm. Bu gözəl bayramda, bu gözəl gündə hamınıza xoş günlər. Mən arzu edirəm ki, Space üçün növbəti ilimiz, 2024-cü ilimiz, 2023-dən az da olsa yaxşı olsun, gözəl olsun və biz onu da sevə-sevə, sevinə-sevinə başa vuraq. Thank you.
uşaqlar, daha bir qonşu Gürcüstandan qonağımız var. Bu dəfə Gürcü qızı deyil, Gürcü oğlu Aşidi. Alqışlarınızla.
İki kəşfə borcludur. Bir, ötürücü dalğaların kəşfi və kameranın kəşfi. Kamera kəşf edilməsə, bugün ekran qarşısında toplaşan tamaşaçılar bizə baxa bilməyəcəklər. Kameranın yaranması yeni peşənin yaranmasına yol açdı. Operator peşəsi. Ötürücü dalğaların kəşfi isə televiziya operatoru peşəsinin yaranmasına yol açdı. Bu sahədə Azərbaycanda bir çox görkəmli operatorlar yetişdi. Space Awards mükafatının növbəti sahibi bu peşənin, televiziya operatoru peşəsinin sahibi olacaq. Space Awards mükafatını təqdim etmək üçün səhnəyə qocaman operator, əməkdar incəsənət xadimi Rafiq Quliyevi dəvət edirik. Operatörü Əlövsət Aslanov. Təbrik edirik. Televiziya operatörlüğü sahəsində əvəz olunmaz xidmətlərinə görə Space Awards mükafatının sahibi Space TV-nin qocaman əməkdaşı Əlövsət Aslanov. Təşəkkür edirəm, çox sağ olun. Mən çox söz deyə bilməyəcəm. Ancaq əməyimizlə iş görürük biz. Çox sağ olun, təşəkkür edirəm, sağ olun. Tamaşaçılarımız və dəyərli qonaqlar, indi gələn ifaçı ruhumuza qida verən, hər bir ifası ilə ürəyimizdə taxt quran dəyərli xanəndə Mirələm Mirələmovdur. Xəzər araz kür olmuşum
Otay, Butay, Azərbaycan. Otay, Butay, Azərbaycan. Bir bədən iç, həm də bir can, Turan elim Azərbaycan. Keçmişinə xəbər göndər, Dərbəndinə, Təbrizinə, Zəngəzura zəfər göndər. Ey Tanrının sevdiyi can, qalib böyük Azərbaycan, o tay, bu tay Azərbaycan. Aramızı kəsdi araz, nalə çəkdi dilləndi sayaz. Tək ürəyik qoşayaqaz, sənsən ruhum səndədir can. Otay, butay, Azərbaycan. Otay, butay, Azərbaycan. Durduqca bu qoca cahan, mənim babam Azərbaycan. Keçmişinə xəbər göndər, Dərbəndinə, Təbrizinə, Borçalıya zəfər göndər. Ey Tanrının sevdicaya, Otay, Butay, Azərbaycan. Otay, Butay, Azərbaycan. Durdun çabın, qoca cahan, mənim babam. Tutduq elimizi, durduq çabuk qoca cahan, mənim babam Azərbaycan. Sənə qurban olsun bu can, mənim anam Azərbaycan. Otay, butay, Azərbaycan. Otay, butay, Azərbaycan. Butay, butay, Azərbaycan. Turan elim Azərbaycan. Əziz tamaşaçılar, bugün bir yerdə köhnə ili yola saldıq, yeni ili qarşıladıq. Ən əsası bunu siz tamaşaçılarla birlikdə etdik. Arzu edirəm ki, hər ilimiz bax belə bir bərabər və həmrəy keçsin. Bəli. Məhz həmrəy olmaqla Azərbaycan xalqı bütün çətinliklərin öhdəsindən gələr, istənilən hədəfə çatar. Biz Müzəffər Ali Başkomandanın dəmir yumruğu ətrafında həmrəy olduq. Suverenliyimizə qovuşduq.
biz ulu öndərin gələcəyə yönələn ideyaları üçün həmrəy olduq və yeni Azərbaycanı yaratdıq. Hər zaman belə həmrəy ola, bir ola, xoşbəxt ola. Dünya Azərbaycanlılarının həmrəyli günü və yeni iliniz mübarək olsun. Qəhrəmanlar diyarısan, odlar yurdu Azərbaycan. Qəhrəmanlar diyarısan, odlar yurdu Azərbaycan. Baş verer bütün cezeler Sevgililer kavuşmağı Küsüdüler barışmağı Dilesinler Neleyler onları dinler Tekvimdeki bayramdır Vatan üçün Hemrey olup Azerbaycan halkı bugün Sevinir herkes Yeni Sevgisi koy coşsun beraber yeni dil Bu yeni dil yaşatmasın bir an ömrü heder Bayramı, sevgisin paylaşır hamı Ümitler her eve donattı bu gece Arzuların coşan anı Sevinç bürüyür her yanı Sabaha pek herkes uyandır bu gece Takvimde iki bayramdır beten üçün Hemre yolum Azerbaycan halkı bugün Sevinir